Su içerken en çok eziyet çeken hayvan zürafedir. Zürafeler için su içmek uzun boyunları sebebinden çok çetindir ve su içerken çok dikkatli olmaları lazımdır. Çünkü çaylarda ve göllerdeki timsahların ovuna çevrilebilirler. Balıklar da su içirler. Okyan ve denizlerde yaşayan balıklar evvelce su içir, sonra ise gelsemeleriyle sudan duz ayırırlar. Şirin su balıkları ise suyu içmirlər. Onlar dəri və qəlsəmələri ilə suyu özlərinə çəkirlər. Dəvələr çox sürətlə su içirlər. Bir dəvə təxminən 10 dəqiqədə 100-150 litrə qədər su içə bilir. ...60 dərəcə istiliyi olan çöllərdə 8-10 günə qədər susuz qala bilirlər. Salam dostum. Yoxsa bu səs sudan mı gəlir? Salam dostum. Salam su pərsi. Sən su ilə sehirbazlıq edirsən? Yox Kamal, su ilə sehirbazlıq etmirəm. Amma su içən bir insan sanki sehirlənmiş kimi enerji ilə dolar. Su içmək çox vacibdir. Doğrudan, niyə bu qədər vacibdir? Bax, indi ən sevdiyim sualı verdim. İnsan bədəninin böyük bir hissəsində su var. Bunu heç eşitmişdin? Yox, eşitməmişdim. İnsanlar üçün çox vacib həyat mənbəyidir. Bədənimiz iş görmək üçün sudan istifadə edir. Su içərək azalan suyu bərpa edirik. Deməli, su içmək mənim üçün çox faydalıdır. Bəli, su ilə nələr edəcəyini bilirsənmi? Əlbəttə ki, bilirəm. Su ilə çimirəm, su ilə üzürəm, suyun içində oynayıram. Bu, ən əyləncəlisidir. Çox gülməlisən. Bunları da edirsən, amma mən içdiyin suyu soruşuram. Sən su içincə bədənində nələr olur? Danışın. Nələr olur? Süpərsin. Bədənin böyüməsinə və inkişaf etməsinə yardımcı olur. Əzələlərini və bağlarını möhkəmləndirir. Su bədənindən zərərli maddələri təmizlər və sənə enerji verir. Qazlı sular və meyvə şirəsi kimi qutuda olan içkilər içsəm olarmı? Yox, Kamal, heç elə şey olar. Sudan yaxşı ola bilərmi? Onlar suyu əvəz edə bilməz. Üstəlik qazlı, şəkərli içkilər çox zərərlidir. Onları görsən, qaça bildiyin qədər qaç. Su pərsi, nə qədər su içməliyəm? Bir gündə təqribən 5-6 stəkan su içməlisən. Amma hava istidirsə, çox hərəkət etmisənsə və ya həmin gün çoxlu quru və duzlu yeməklər yemisənsə, daha çox su içməlisən. Onu da deyim ki, xəstə olan zaman çox su içsən, daha tez sağalarsan.
lazımı qədər su içib içmədiyini anlamağın çox sadə yolu var. Sənə bir sir verim. Hə, sirləri sevirəm. Zəhmət olmasa dey. Tualetə getdiyin zaman xaric etdiyin suyun rəngi tünd sarıdırsa, deməli həmin gün az su içmisən. Amma açıq sarı rəngdədirsə, yəni su rənginə yaxın, deməli yetərli miqdarda su içmisən. Beləcə, bədənin sənə bir sir verir. Bəs mən yetərli qədər su içməsəm nə olar? Xəstələnərəm? Bu mövzu həqiqətən çox maraqlı və vacib idi. Ana və atası Kamalın sağlam qidalanmasına çox diqqət edərdi. Amma su içməyin vacibliyini heç deməmişdilər. Lazım olan qədər su içməsək, özümüzü yorğun və halsız hiss edərik. Diqqətimizi toplaya bilmərik, dərslərimizi yaxşı dinləyə bilmərik, daha tez xəstələnərik, böyüyüb inkişaf edə bilmərik. Lazım olanın artıq yemək yeyə bilərik, amma sonra qəbz olarıq. Bədənimizin sağlamlığı zəifləyər. Ən çox hansı zamanlarda su içməliyəm? Səhər qalxdığın zaman bir stəkan su iç. İsti havada, idman edərkən, həyətdə oyun oynayan zaman daha çox su içməlisən. Tərlədiyin zaman da bol-bol su içməlisən. Amma yemək yeyərkən su içmək məsləhət deyil. Yeməkdən əvvəl və ya sonra içsən, daha yaxşı olar. Və bir də, yatmazdan əvvəl bir stəkan su içməyi unutma. Yer planetinin 4-də 3-ü su ilə örtülüdür. Yerdəki bütün suların bir qabsı olduğunu düşünsək, içilə biləcək su sadəcə bir yemək qaşığı qədərdir. Su yer üzündə həm maye, həm də bərk, həm də qaz şəklində var olan tək maddədir. Bəyaz, gömbul bir bulud təqribən 400 ton ağırlığındadır və Olimpiya hovuzunu dolduracaq qədər su daşıya bilir. Bugün içdiyimiz su dinozavrlar dövründə olan su ilə eynidir. Çünki dünyada suyun dövrətmə prosesi var. Su damlayan bir krandan bir gündə təqribən 24 litr su boşuna axır. Evimizdə ən çox su istifadə etdiyimiz yer hamamdır. Xüsusilə burada suyu boşuna sərf etməmək üçün diqqətli olmalıyıq. Ailəliklə meşəyə gedib çoxlu oynayıblar. Susadıqda isə axan çaydan su içiblər. Sonra da qarınları bərk ağrıyıb. Görəsən, axan çaydan su içməklə səhv etmişəm? Elədir, Kamal. Kaş oradan su içməyəydin. Çirkli suları içsək, bədənimizə mikroblar daxil olar. Bəzi sular təmiz görünsə də, içlərində görə bilmədiyimiz zərərli maddələr var. Onlar səni xəstələndirə bilərlər. Mütləq təmiz su içməlisən. Yaxşı canım, hər gün su qabıma təmiz içmək yeni su doldururum. Əhsən sənə, səni təbrik edirəm. Yarımçıq qalmış və uzun müddət saxlamış suları içməməliyik. Su qabımızı hər gün yeni təmiz su ilə doldurmalıyıq. Dostum, sənə su ilə bağlı daha bir sir verimmi? Hə, ver. Əgər su içməzdən əvvəl su üçün gözəl şeylər düşünsən və bu gözəl sözləri içdiyin suya söyləsən, su da çox sevinir və onu içən zaman sənə sevinç bəxş edər. Mənim sənə bir sualım var. De görüm, su içməyi sevirsən? Mən su içməyi çox sevirəm. Bu gözəl bilgilər üçün sənə çox təşəkkür edirəm. İndi isə öyrəndiklərimizi xatırlayaq. Sualları 3 saniyə içərisində cavablandıraq. Suyun əvəzinə qutuda olan başqa içkiləri içə bilərəm. Doğrudur, yanlışdır. Yanlışdır. Su qabımda dünəndən qalan suyu içməməliyəm. Doğrudur, yanlışdır. Doğrudur. Xəstələndiyim zaman çoxlu su içsəm, bu sağalmağıma yardım edər. Doğrudur, yanlışdır. Doğrudur. Hər hansı bir axan çaydan suyu içə bilərəm. Doğrudur, yanlışdır. Yanlışdır. Tərlədiyim zaman daha az su içməliyəm. Doğrudur, yanlışdır. Yanlışdır.
Lazımi qədər su içib içmədiyimi, ixrac etdiyim suyun rəngindən anlaya bilərəm. Doğrudur, yanlışdır? Doğrudur.